Alam değerli izleyicilerimiz, yemek yaptık. Seçmişlerimizi getirdik. Bugünler böyle birbirinden güzel doğuşanlar da var kendi şehrinde. Ya böyle bir çift rahibeler de var. İsteyen olsa yani rahibelerin tüzeleri de var hala hazırda. Geçen sefer de çekilişle paylaşmıştım, öyle de nöbrenize vermiştim. Bunlar bir polisin sarayı geçerlerdi, yumurta şarkı. Buranın neçə deyir sən? 90 manat. 90 manat belələr. Və bu donşanlar? Buranın nəsi otdur belə? Bunlar yukarıdakılar yerli sotdur. Yerli sotdur, bir dənəsi 12 manat. Yukarıdakılar yukarıdır. Yukarıdakılar neçə deyir sən bə? 25 manat. Biri yoxsa çütü? Bak bu fərəni neçə deyir sənə xan? 20 manat. Bura var fərəsində, yumurta məzələ? 30 manat. 40 olu 30 manat. Bunun neçə yaş var xan? Keçən ölkədir. Qurğu çox uzun, deyə onu istəyirəm. Keçən ölkədir. Bak bu buramaları? 80 manat. Bunların üstü 80 manat. Bak bu ağ fərə? 30 manat. 30 manat. Belə sibraitlərində var da. Bunlar neçədir? 30 manat. Bir dənəsi 30 manat. Və ördəklərin? 12 manat. Bu nədir belə? Astrolog. Astrolog. Bunların üçü neçədir? Üçü 60 manat. Üçü 60 manat. Bir dənəsi 20 manat da. Horuz 30 manat. Horuz 30 manat. Fərələr də 30 manat. Ha bu fərələrin? 12 manat. Yerli fərələr, yəqin yumurtayarlar. Sən bizə bir dənə əlaqən olmuyorsun bizə? 10.50 0.50 663 Neçədirsən bu ördəkləri? Ördəyin biri neçədə ata? 6 manat. Bir nənəsi 6 manat. Neçə kilo olar o? Dostum, bazarınız olsun. Horuzlar neçə deyir sizətə? Bir dənəsi 15 manat. Bəs fərələr? Fərələr 10 manat, horuzlar 15 manat. Horuzun biri neçə kilo gələr ətə? Və fərələr? Elə odur, standart şeydə, tələdir. Sən istəsən bizə bir dənə ələqin nömrəsi də verə bilərsən. 077 332 2132. Allah pazarınızı versin. Bayramınız da mübarək olsun. Olsun, pazarınız olsun. Bayramınız da mübarək olsun. Boşanlar neçəyə də ata? Balacalar 5-ə, yekələr 10 manat, plus qıvraqları 7 manat. Sən istəsən bizə bir dənə əlaqə nömrəsi də verə bilərsən. İzləyicilərimiz sizə zəhv olub istəmək üçün. Bizim yerə bu axırıncı. Məsləhətinizə şükür. Allah pazarınızı versin gələcək. Pazarın olsun. Olur. Bayramından mübarək olsun. Bu buramalara neçədi? Horuz 100 manat, fərələr 60. Fərələr 60, horuz 100 manat. Bak bu pompon horuzu. Pompondu nədir? Pompon. Mən istəsəm bir dənə əlaqə verə bilərəm. 75. 75.
15-15 Allah özlerinizi versin. Dostum, tüzelerin eti değil sen ata. Bir tanesi 2 mona. Bir aylık tüzeler değil. Bir tanesi 2 mona. Çok indirimde var. Pazar mı olsun? Sağ olun, şu bitse ama. 3 tanesi 40 mona. Kampanya büyüğünde. Bak ha. Buradan şöpe çekti. Zaman evini alır ki aziz bayramdır. 3'üne 45 maaş verdi ha. Kardeş piyoklar ne istediyorsun ha gagay? Bak horuzları. Horuzlar. Bu ne istediyorsun bu abi? Abi 20'ye. Bak bu bir kara horuzu. Bir 10 bana. Allah pazarını versin. Bayramın mübarek olsun. Güzel kardeş. Neyse daha da buluşan nere? 30'dur gözüm bana. Ulan nerede böyle? Zellandiya. Zellandiya. Yakin ki bir erkek bir kişidir. Evet. Erkek. Hopsi nerede bu boş? Bir yeri doşan. O ne çadı? 10 bana. Ulan neyse dedin hatta? 40. 2 tanesi 40 bana. Biri 20 bana. Ben istesem bize bir tane alakalı numarası da verebilirsin. Dolarla 5, 825, 70, 75, 26. Allah vermesin hocam. Pazarın olsun. Dostum pazarınız olsun. Nətəsiz, bayramınızla mübarək olsun. Neçədir bu fərələr? Biri 20 manat. Bir tanəsi 20 manat. Bula yumurtamız elə. Bunlar yumurtamaz değilsin de hala. Kuşlara ne sayıda tabi? 5 manattan 10 manat seçer. Bu kuru kara neydi böyle? Balat. Bu ereseylerden de bu kepenek insanlardan. Onu ne seçeceksin? 10 manat. Sen bize bir tane alaka numarası ver. 050 457 457 1180 1180. Hayırlı pazarın olsun hadi. Allah rızanızı versin. Kalolu pazarın olsun. Sağ ol qadan abi. Karabonların dəstdirlər yoxsa? Ağı da var. Neçədir bunların bir dənəsi? O 10 manatdır bu dəstdir, tüləkdə olan. Aha. Bu baladır, bunu 6 manata verirəm. Bu da ağı var, 2 dənə. Bunun da ağı var. Bu nədir? Xoruzdur belə. 8 manat. Onun türk xoruzu deyilə, yapaqdan ha bir sürü. Yalanın adı değil. Ben istersen bize bir tane alaka numarası da verebilirsin. Sağ ol. Bunları yani satabilsek, yani burası öpe duruyoruz. Allah pazarını versin kocam. Öpürüm. Yani alaka numarası sende var, ne farkı var? Neyse, problem değil. Seyit baba pazarın olsun. Bayramın da mübarek olsun. Allah razı olsun. Kuşlarının aşağıdan yukarı kıymetini de yukarı. 4 manattan 8 manata kadar. 4 manattan 8 manata kadar. Sürekli danışma, dönemden dağıdı buraları. Bu neyse daha Seyit Baba? Onu 20 aralı. Allah kıyır versin. Yüzüklerin ne tadı var? Yüzükler 4'ü 1 manat. Seyit baba bu yakabinleri ne seyredeysen? Aile mem diyorlar bilmiyorum valla. Bu kimin ne var? 8 manat. Aşağıdan ne? Yok haydi. Sen bize bir tane alaka numarası ver de. Ya bu var seyredeyiz. Adana'la. Adana'la. Bu ne seyredi bu yahu akbar ağabey baş? 20 manat. Baba Adana'lı. Adana'lı 350 manat. Ulan ne var? 350 yoksa ne? Onlar 300, kaşehleleye de konur.
Yan tarafta sence burada tepesi çağ gelir. Göyden tez geldi lan bura. Altı tarafı alıya bak. Göyden tez geldi. Havadan tez geldi. Gali. Şu eşli oldu la kaç düşürdü. İberle yakışırdı. Nasıl eşim atı üşmüyor. Kresla koy. Sen anla bizden hala gönümler. Rol 70. Yapışar kresla. 288 24-29. Allah canına sağlık versin. Pazarın olsun bu adamı. Sonar çalara koşul var. Şekilin var. Ara kaçsın ha. Vay bizim komreden kaçsana iki tane söz deyirler. Deyirler ki ya çalmadı mı? Ya da lambarda borcu var. O böyle bir Japon kalanımız var. 30 manat. Böyle bir tane təhkimat rəfələsi var, 20 manat. Alam bunu ki. Sağ ol Ayda, Allah razı olsun. Böyle bir çiçek yapan kararımız var. 35 manat deyirik. Böyle bir çiçek avınlarımız var, 25 manat. Bunların üstü 25 manat. Hobbinlerin biri 10 manat, hobbinlerin biri 5 manat. Burada bir tanesi 10 manat. O böyle bir sarı bon, kırmızı bon var. Geç yapmayan. Üstü 50 manat. Əlaqə nömrəmi 050-567-9525. Tural bazarın olsun ay Tural. Aşağıdan yuxarı quşlarının qiymətini dedin ha. 5 manatdan 12 manata kimi. Ha burada? 3-dən 5-ə kimi. Sən bizə bir dənə əlaqə nömrəsi ver də. 55 823 66 86. Allah xeyir versin qardaş. Bayramınla mübarək olsun. Soyuq tərəf